Allah hamımızın sabahı hayır olsun. Çok şadım ki bugün yine bir kaynar genç kütlenin insanların arasındayım. Laf balaca yaş uşaqlarımızla görüştük. Çok sevindim. Artık qeyd edildiği kimi bugün Azərbaycan Mühendislik Universitetində mənim şəxsən fikrincə çox vacib bir tədbirin işində iştirak edirik. İştirakçıların hamısını bir də salamlayıram və öz adımdan da, Bəhman Mərhumun adından da təşəkkür edirəm ki, vaxt tapıb, bazar günü olsa da bu gün bura gəliblər. Mən Bəhman Hüseyni təxminən 2 ay bundan əvvəl də var. İlk dəfə görmüşəm, tanımışam. Onun bir təqdimatının şahidi olmuşam. Onun təqdimatının şahidi olandan sonra mən bu gənc insana necə deyirlə vuruldum. Əvvəla çox istedadlı bir insandır, heç şübhəsiz çox istedadlı bir insandır. İkincisi, orada gördüm ki, bunu nə qədər müəllimlər istəyirlər. Xüsusən orta məktəb müəllimləri, yəni istedadlı bir adamdır. Və Azərbaycanda riyaziyyat elminin təbliği, tədrisi sahəsində çox, çox ciddi işlər gördüyünün şahid oldu. Ondan sonra orada telefonlarımızı verdik, iki dəfə telefonla danışmışıq, yazışmışıq. Və sonra mənə bu kitab haqqında dedi ki, bəs misin müəllim, belə bir kitab yazmışam, çap eləmək istəyirəm. İstəyirəm siz də oxuyasınız və imkan olsa buna bir rəy yazasınız. Mən də dedim ki, kitabı göndər, baxın. Elektron olaraq kitabı mənə göndərdi. Açığını deyim ki, kitab bir aydan çoxdur elektron formada məndədir. Ancaq bir ay ərzində belə bir kitabı başdan ayağa oxumaq, onu dərindən başa düşmək mənim şəxsən qüvvəmin xaricində olubdur. Orada o qədər ciddi, dəqiq, müxtəlif, rəngbarəng məlumatlar var ki, tarixi məlumatlar var ki, onların hamısını oxumaq, qavramaq, içindən keçirmək o qədər də sadə məsələ deyil. Yəni, deməyim ondan ibarətdir ki, Bəhman müəllim Qudsi bundan əvvəl də kitablar yazıbdı, hətta bugün hörmətli prorektorumuz birini mənə verdi kitabın müəllimlə bağlı. Mən onların heç birini görməmişəm. Ancaq bu kitab, yəni mənim şəxsi fikrimdə əlbəttə, mənlə razılaşa da bilərsiniz, razılaşmaya da, mənə belə gəlir ki, çox ciddi bir kitabdır. Və bu kitab təkcə müəllimlər və tələbələr üçün deyil. Mən düşünürəm ki, bu kitab Azərbaycanın hər bir valideyninin üstü kitabı olmalıdır. Hər bir valideynin. Niyə valideynin? Çünki uşağın, gəncin inkişafında ilk müəllim, ilk tərbiyyəçi valideyndir. Və valideynlərimizin təəssüf ki, bugün çox şeylərdən xəbəri yoxdur. Ola da bilməz əlbəttə. Onun üçün mütəxəssis lazımdır. Və Bəhman müəllim bu işi öz, bu ağır yükü öz çiyninə götürərək orada ədəbiyyat siyasında harbasa 42 ədəbiyyat yazıb, ancaq mənə belə gəlir ki, yüzlərlə ədəbiyyat oxuyub, onlarla tanış olub, onu öz necə deyilər içərisindən keçirib və öz dəqiq və aydın başa düşülən şəkildə Azərbaycan hüquqçuna təqdim edibdir. Mən açığını deyim ki, baxırdım bir neçə gündür ki, bilirdim, əvvəldən belə danışmışdır ki, bu Azərbaycan Dövlət Pedagoji Universitetində olsun, sonra nə sağlamadı və bugünə bir 5 səhifəlik bir çıxış hazırlamışdım. Ancaq bunu qoyuram ki, mən oxumuram bunu. Hesab edirəm ki, oxumağa ehtiyac da yoxdur. Kitabın həqiqi üzünü mən bugün burada gördüm və onun bir neçəsini götürdüm. Yenə deyirəm, mən düşünürəm ki, bu kitab təkcə riyaziyyatçı olmaq istəyənlərin yox, təkcə müəllimlərin yox, müəllim olmaq istəyənlərin yox, hər bir Azərbaycan vətəndaşının üstü kitabına çevrilsə, güman edir, bu tədqiqatlarının vasitəsilə elmin işlərini davam etdirməli və bütün Azərbaycan cəmiyyəti onu tanımalıdır. Belə istedadlı adamı tək deyək ki, mühəndis universitetinin müəllimləri və tələbələridir, bütün Azərbaycan cəmiyyəti tanımalıdır. Müəllimlər yaxşı tanıyır mənim, çünki mən iştirak elədiyim məclisdən burada 5-6 adam ola bilər olsun. Orada tamam başqa bir mühit var idi. Yəni, Azərbaycanın orta məktəb müəllimlərinin böyük əksəriyyəti Bəhməni yaxşı tanıyır. Ancaq geniş kütlə, ali məktəb müəllimləri, alimlər hələ Bəhməni çox o qədər yaxşı tanır. Bəlkə də təvəkkülkarlıq eləyir, bəlkə də biraz gizlənir, mən bilmirəm. Hər halda deməyim ondan ibarətdir ki, bugün bura zəhmət çəkib gəlməkdə qətiyyən səhv eləməmisiniz. Möhtəşəm bir işin, təqdimatın şahidi olacaqsınız.
bu yolda, bu çetin yolda, bu mürekkep yolda Bəhmən Qudsiyə uğur arzuluyram. Onu dəstəkləyən insanlara uğur arzuluyram. Yolun uğuru xeyri olsun və Azərbaycanın üçün bu kitabın xeyri olsun. Və mən kitabın axırına baxdım ki, 500 nüsxə cəmi yazılıb çap. Düşünürəm ki, ilk adım üçün bəlkə də bu kifayətdir. Ancaq mən onu da bilirəm ki, bu işin içində olan adam kimi, sənin kitabın bu gündən sonra Azərbaycanda çox tanınıb və dəstəklənəcəkdir və sizə şəxsən ayrı-ayrı nəşriyyatlar müraciət edəcək ki, icazə verir bu kitabı çap edək və satışa bıraxaq. O lazımdır. Bu kitabda 100 min dənə buraxmaq lazımdır. Bu cəmaat oxusun, cəmaatın uşağı oxusun, maariflənsin. Yenə deyirəm, bugün bura gələrkən də baxırdım internetdə belə ki, məni göndərdiyinə. İnanırsınız, bəlkə də 10 minlərlə dünyanın tanınmış dahilərinin həyatından real məlumatlar toplanılıb bu kitaba daxil olub. Yəni, dahiliyin yollarını göstərən bir kitab olduğunu mən bir şahid oldum. Və mən təbrik edirəm. Onun işlədiyi kollektivi təbrik edirəm. Bu institutun rəhbərliyi də mənə belə gəlir ki, cavan adamın əməyini qiymətləndirməlidir. Cavan adamın əməyini qiymətləndirməlidir. Adam var ki, instruktoran kimi birbaşa deyək ki, elmi tədqiqat, yalan, boyan, düz, alim olur və s. Bu kişi canlı elmi öyrənənlərə həsr edir. Ona görə də bir yaşlı bir adam kimi xahiş edir mənim salamlarımı, hörmətimi institutun rəhbərliyinə çatdırasın universiteti və belə adamları qədər edilmək lazımdır. Vaxtında qiymətləndirmək lazımdır. Mən düşünürəm ki, Bəhmən Qudsi Azərbaycanda istənilən ən yüksək ada layiq olunan bir müəllimdir. Uğurlar Bəhmən sənə, təbrik edirəm. Sağ olun. Bütün Azərbaycan cəmiyyəti onu tanımalı. Belə istəyirəm, bu adamı tək, deyək ki, mühəndis universitetinin müəllimləri və tələbələri deyil, bütün Azərbaycan cəmiyyəti tanımalıdır. Müəllimlər yaxşı tanır Bəhmən. Xüsusən orta məktəb müəllimləri, yəni istedadlı bir adamdır. Və Azərbaycanda riyaziyyat elminin təbliği, tədrisi sahəsində çox, çox ciddi işlər gördüyünün şahid olduq.